Programında biz maraqlı bir müzakirəni təqdim edəcəyik və studiyamızın da qonağı var. Qonağımız əslində yad adam deyil, bizə tanış simadır, dinləyicilərə də tanış səsdir. Söhbət Neftçi komandasının məşqçisi Füzuli Məmmədovdan gedir. Vaxtilə Extra Time sizə birgə təqdim edirdi. Bugün qonaq qismindəsiz. Salam, xoş gəlmişsiniz. Xoş gördük. Mən də salam verirəm bütün dinləyicilərimizə. Əhvalınız necədir? Demək olar ki, yavaş-yavaş əhvalımız normallaşır. Yəni, bilirsiniz ki, çox belə əhvalımız çox yaxşı deyildi. İndi yavaş-yavaş yəni, normallaşır da yəni, işimizə deməliyik. Bəli, əhvalın yaxşı olmamasının səbəbləri var, hörmətli dinləyicilər. Bu səbəblərdən də danışacaq bugünkü proqramımızda və elə söhbətimizi onunla başlayayım ki, siz bizə də yaza bilərsiniz. Bunun üçün WhatsApp nömrəmiz var, 050-25-52-105. Bir də xatırladıram, 050-25-52-105 bizim WhatsApp nömrəmizdir və 497-51-83 şəhər telefonumuzu və Neftçi ilə bağlı bütün məsələlərə aydınlıq gətirməyə çalışacaq. Əhvalın yaxşı olmamağının səbəbi birincisi Neftçinin çempion olmamağıdır və elə bu məsələdən başlayaq. Neftçi niyə çempion ola bilmədi? Bilirik ki, Neftçi komandasında işləyən və Neftçi komandasında oynayan sıravi bir işçilərin, məşqçilər, hər kəs bilir ki, Neftçi komandası hər zaman çempionluq oynayır. Yəni, bunu hər kəs bilir və gözəl anlayır. Biz də bir komanda kimi əlbəttə ki, çempionluğu oynayırdıq. Çempionluq üçün əlimizdən gələni edirdik ki, komandamız çempion olsun. Və bunu futbolçular da, məşqçilər də, idarə heyəti, hər kəs gözəl anlayırdı. Amma bilirsiniz ki, uzun müddət komandamız birinci yerdə gedirdi və biz də tam inanırdıq ki, sona qədər mübarizə aparıb və çempionluğu qeyd eləyəcək. Amma artıq biz də çempionat bitdikdən sonra bu oyunların hamısını analiz edirik və müxtəlif nüanslar ortaya çıxır və biz də bunları anlayırıq. Doğrudan da biz də çox istəyərdik çempion olaq, amma bilirsiniz ki, artıq bu il komandamıza yeni oyunçular dəvət olundu. Və bu yeni oyunçuların komandaya adaptasiyası var. Yeni məşqçimiz gəldi. Əlbəttə ki, futbolçuların məşqçiyə, məşqçinin futbolçulara adaptasiya zaman apardı. Və siz də bilirsiniz... Adaptasiya məsələsindən danışmışkən, Avroliqada uğursuzluq müddətində də yeni baş məşqçi gəlmişdi, heyət dəyişilmişdi, yeni futbolçular da var idi. Amma Premier Liqa, ölkə Premier Liqasında qış fasiləsinə qədər Neftçi çox yaxşı oyunu maaş elətdirdi və xal fərqi də var idi. Bütün oyunlarında demək olar ki, qalib gəldi, məğlub ümumiyyət üzü görmürdü. Amma nə oldusa, qışdan sonraki problemlər ondan sonra yarandı. Deyək də, qışa kimi demək olar ki, mən deməzdim ki, komanda qışa kimi yaxşı oynayırdı və qışdan sonra komanda pis oynayır. Xeyr, elə deməzdim. Mən deyərdim ki, qışdan sonra digər komandalar daha da güclənməyə, heyətlərini gücləndirməyə. Siz deyə bilərsiniz, bəs biz də gücləndirdik heyətimizi. Yəni, imkan dərəcəsində siz bilirsiniz ki, qış transfer pəncərəsi zamanı heyətə güclü futbolçu, yaxşı futbolçu qatmaq çox çətindir. Və bilirsiniz ki, bütün yaxşı futbolçular hamısı komandalarda olurlar, kontraktları olur və heç bir klub da öz yaxşı futbolçusunu mövsümün ortasında buraxmaz. Biz nə çətinliklə Platelas, Vangelası transfer edə bildik və yaxud Sansonini çox çətinliklə transfer edə bildik. Çünki bunların klubları ilə kontraktları var idi. Və biz də bilirdik ki, komandalar güclənirlər və biz də heyətimizi gücləndirməliyik. Amma belə deyək, zəif futbolçularla, lazımsız futbolçularla biz də heyətimizi gücləndirmək istəyirik. Çünki bizim heyətimizdə yetərincə bacarıqlı, keyfiyyətli futbolçular var idi. Amma rəqiblərimizin güclənməsini gördükdə biz də istəyirdik gücləndirək. Amma yenə də deyirəm, bunu hər kəs bilir ki, qış pəncərəsi zamanı transfer eləmək doğrudan çox çətin olur. Amma biz yenə də bacardıq. Mən deyərdim ki, heyətimizə Mamadou Embocu biz qatdıq. Füzun bəyim, sizin heyətinizdə olan futbolçular, gəlin razılaşaq ki, bugün ölkə Premier Liqasında daha yaxşı səviyyədə olan futbolçulardır. Legionerlərdən söhbət gedir. Və rəqiblərimiz heyətlərini gücləndirir dediyimiz zaman, burada belə təzad yaranır. Çünki hal-hazırda Neftçinin heyətinə baxdığımız zaman, siz bu futbolçularla niyə çempion ola bilmədiniz? Söhbət bundan gedir. Bilirəm, bizim bəli, futbolçularımız
her bütün komandalardan değil, diğer komandalardan keyfiyet olarak farklanırlar. Yani yaxşı tərəfdən. Ama ister istemez elə deyil ki, yani çıxdın oyuna, məsələn, sənin keyfiyyətin var, udmalısın. Xeyr, elə deyil. Rəqiblər, bütün rəqiblər artıq neftini analiz etdikdən sonra ister istemez bütün rəqiblər bizə qarşı, mən deyərdim ki, Qarabağdan başqa digər bütün rəqiblər neftiyə qarşı qapanırdılar. Və qapanıq futbol oynayan komandalar qarşı oynamaq doğrudan da çox çətin olur. Hər kəs, məsələn, 5-li, 6-lı müdafiə sistemi ilə bizə qarşı oynayırdılar. Siz de beşli müdafiye ile oynuyordunuz. Mesela bu, yani biz, Neftçi gibi bir komanda. Biz bazı oyunlarda, hayır İlkin Bey, biz bazı oyunlarda artık ya oyunun ortasında sistemde değişikliği olunubdu veyahut Qarabağla beşli müdafiye ile, beşli müdafiye ile de 3 stopper ile. Hücum zamanı artık bizim ileride 3-4-3 sistemine geçir. Hücum xəttimiz. Yani ileride biz 3 hücumçu ile her zaman oynamışız. Komandanın tənqid olunmağının səbəblərindən, baş məhsulun tənqid olunmağının səbəblərindən biri. Beşli müdafiye dedikdə, müdafiyede beşli olur. Ama hücum artık topu kazandıqdan sonra biz üçlü müdafiye keçirik. Söhbət hücumdan getirir. Yani bu sistem, mən istəyirəm ki, herkes bunu anlasın. Çünkü sistem olarak... Beşli deyən kimi bu o demək deyil ki, elə hər zaman beşli de oynayır. Biz Qarabağla oyunda gol vurulan zaman ikinci golun ötürməsini kim verdi? Tural Axundov artıq cinah yarım müdafiətçisi kimi, cinah hücumçusu kimi irəlidə idi. Yəni mən demək istəyirəm ki, beşli müdafiə dedikdə bu o demək deyil ki, biz müdafiədən oynayırıq. Yani elbette ki rəqibi analiz etdikdən sonra öz müdafiəmizi, öz sistemimizi qururuq və beşli müdafiə belə deyək də 3-4-3 sistemi ilə oynayırdıq. Müdafiədə artıq komanda beşli müdafiəyə çevrilir. Bu o demək deyil ki biz müdafiədə oynayırdıq. Xeyr. Biz Qarabağla da oyunda hücumda oynadıq və gol da vurduq. İstər istəməz bəli səhvliklər gətirib belə deyək Çempionatdan, çempionluqdan kənar qalmağınıza səbəb oldu. Çempionluqdan kənar qalmağımızın səbəbini mən açıqlayarkən siz mənim sözümü kəsdiniz. Əlbəttə ki, biz belə deyək də, Neftçi 25 tur komanda birinci yerdə gedirdi. Qış mövsümünə kimi də siz o dediniz, ona görə bizim söhbətimiz yarımçıq qaldı. Amma ondan sonraki, bilir, yenə də deyirəm, heyətimizdə, siz bilirsiniz ki, biz kimə qarşı mübarizə aparırıq? Düz Qarabağa qarşı. Qarabağ son Azərbaycan çempionatının bu 6-cı artıq mövsümü oldu ki, çempionudur. Qarabağın heyətində olan futbolçuların təcrübəsi ilə Neftçinin heyətində olan futbolçularının təcrübəsi eyni deyil. Həm Azərbaycanlı futbolçuların, həm legioner futbolçuların. Yəni, bundan biz razılaşmalıyıq. Biz də bilirdik kimə qarşı mübarizə aparırdıq. Var gücümüzlə mübarizə aparırdıq ki, biz çempion olaq. Amma belə deyək, iki oynayandan biri məğlub olursa, belə deyək, biz sonda artıq çempionluq əlimizdən getdi. O da Sumqayıtla oyunda. Sumqayıtla oyuna kimi biz mübarizə apardıq. Və biz çempionluğumuzu son oyuna qədər dözməyimizi istəyirdik ki, son oyunda artıq final oyunu kimi olsun. Və bu oyunda, üzr istəyirəm, bu oyunda komandamızın, mən deyərdim ki, məğlub olmayacağına hər kəs inanırdı. Amma Sumqayıtla oyunda komandamızın belə zəif çıxışı artıq bizi çempionluqdan elədi. Amma üzr istəyirəm İlkin bəy, çempionat boyunca, mövsüm boyunca bizim komandamız zəif çıxış eləmədi. Yəni ki, yəni bərbat çıxış eləmədi komandamız. Bəli, hər kəs istəyir ki, Neftçi çempion olur. Neftçi adı varsa... Hər kəs anlayır ki, Neftçi çempionluğa oynayır. Və Neftçi adı varsa, Neftçi komandası hər zaman çempionluğa oynayacaq səviyyədə bir komandadır. Və biz də bunu istəyirdik ki, rəhbərlik də, məşqçilər də, futbolçular da, biz də istəyirdik ki, çempion olsun komanda. Və əlimizdən gələnə edirdik ki, çempion olsun. Yəni, biz ikinci yer üçün oynamırdıq. Deyək ki, ikinci yer üçün oynayırdıq. Xeyr, çempionluq üçün oynayırdıq. Amma sonda, belə deyək, komandamızın fərdi səhvləri var idi, hansı ki o səhvlər bağışlanmazdı, o səhvlərin qurbanı oldu komanda və çempionluqdan oldu. Elə azarkeşlərə narahat edən məsələ ondan ibarətdir ki, Neftçi kimi bir komanda, heyətində belə futbolçular olan bir komanda, niyə Sumqayıta udutsun axı? Bax, İlkin, futbolda belə şeylər var. Hər zaman, məsələn, Qarabağla oyuna komandanı motivasiya eləmək lazım deyil. Çünki futbolçuların özləri çox gözəl anlayırlar ki, bu oyun kime karşı çıxırlar ve o oyuna necə hazırlaşmalıdırlar.
Zəif, belə deyək, mən deməzdim ki, Sumqayıt komandası zəif komandadır. Xeyr, bəzi oyuncularının əsas heyətdə yer almaması, bu o demək deyil ki, o futbolçular zəif futbolçulardır. Sadəcə, bəli, oyun praktikası aşağı olan futbolçuların əsas heyətdə yer alması istər-istəməz bizim futbolçularda özlərindən asılı olmayaraq oyuna onları tam kökləyə bilmədi. Və bizim oyuncular oyuna, belə deyək də, belə deyək ki, tam o Qarabağla və yaxud Qəbələ ilə oyuna hazırlaşdıqları kimi meydanda görünmürdülər. Zümən, futbolçu Neftçidə oynayırsa, o dərk eləməlidir ki, harada oynayır və çempionluq uğruna mübarizə aparır. Necə yəni? O, bilsiz nədir? O, insan psixologiyasıdır ilkin. Yəni, o insanın özündən asılı olmayaraq bir psixologiyadır. Yəni, siz indi özünüz, məsələn, Qarabağla Sumqayıtı bir tutmaq mümkün deyil. İstər-istəməz komandanın bəzi futbolçularının, yenə də bütün futbolçulardan söhbət gedir. Söhbət gedir bəzi futbolçuların. Və siz unutmayın ki, ilkin bizim əsas heyətdə yer alacaq futbolçularımızın 5-6-sı oyun praktikasının zəif olması. Götürək Ruslan Abışovu. Bəli, zədə səbəbləri. Bəli, Rako. Sony Mustivar zədədən çıxmışdı. Sony Mustivar ona kimin 6 həftə oynamamışdı. Öz ölkəsində zədələnib gəlmişdi milli komandada. Və 6 həftə oynamadan birdən-birə meydana çıxmalıydı. Rakun niyə almışdınız ki? Rakunu almışdıq ona görə ki, bəli, bu sualı hər kəs verir və mən də aydınlıq gətirmək. Qış transfer pəncərəsi zamanı yaxşı, keyfiyyətli futbolçu almaq çox çətindir. Bütün yaxşı futbolçular deyə bilərsiniz ki, onda almazdınız. Və gəldi ehtiyatda oturdu, bəli, deyə bilərdiniz ki, almazdınız. Amma bizim artıq qış hazırlıq dönəmində Petrovun tez-tez zədələri olmağa başladı. Yəni biz də Ruslan zədəli, Petrov da zədələnsə, düzdür, ümid Antondur da, bizdə Anton Krivasyuk oynayacaq. Və oyun ərzində bir zədə olsa və yaxud bir sistematik dəyişiklik eləmək istəsə, bizə müdafiəçi lazımdır və yaxud lazım deyil. Bu zaman yaxşı futbolçu, yəni, biz Rako ilə elə bir kontrakt bağlanmamışdı ki, klub tərəfindən. Yəni, 3 aylıq kontrakt bağlı heç bir futbolçu o şərtlərlə gələ bilməzdi. Biz bilirdik ki, Rako təcrübəli bir futbolçudur, Moldaviya Milli Yığma komandasının futbolçudur. İstər-istəməz komandamıza lazım olduğu zaman, biz onu əsas heyət üçün gətirməmişdik. Lazım olduğu zaman 15 dəqiqə, 20 dəqiqə, yəni komandamıza belə deyək də, kritik anlarda kömək etmək bacarığına malik bir futbolçudur. Amma uzun müddət oyun praktikası olmadığından siz mənə sual verə bilərsiniz ki, bəs Füzuli, nəyə görə siz arada Rakunu oynatmırdınız ki, onda oyun praktikası var. Ona görə ki, bütün oyunlar bizim üçün final kimi idi. Və biz risk edib Rakunu oynada bilmirdik ilkin. Ona görə məcbur iduq. Biz çalışırdıq, Ruslanı göndərirdik əvəz edici heyətə ki, Ruslan tez bərpa olsun. Çünki bilirdik ki, hər zaman nəsə ola bilər və son sabahla oyunda Petrovun zədələnməsi və Mamadu Embocun da 4-cü sarı vərəqə alması. Baxın, görün nə duruma düşdü. Biz artıq və ondan sonra bizim diqqətimizdə var idi ki, Anton Krivasyuk oynayacaq. İki oyuncumuz oynamır. Əsas heyətin iki oyuncusu oynamır. İlkin, təsəvvür edirsən durumu sən. Və məşq zamanı Anton Krivasyukun da topuq əzələsində əzələnin yırtılması. Nətər eləyək biz? Kim oynadaq? Azərkeşlərin sualları var, onları ünvanlayayım. Çünki ona görə də, bax, bu durum komandanın və xahiş edirəm, sözümü çatdırım sona. Buyurun. Və eyni zamanda, yenə deyirəm, Sony Mustivarın, yəni Sony özü də zədədən təzə çıxmışdı. Bəzi futbolçuların tam belə yaxşı formada olmaması və məcburən oynamalıydılar. Bu oyunu oynamalıydılar. Çünki Sony oynamalıydı ki, biz anlayırdıq ki, 2 tur sonra bizdə Qarabağ oyunu var və oyunda Sony bizə lazımdır. Məcbur Sony-ni oynatdı. Və sonra da oyun zamanı ilkin futbolçuların fərdi səhvlər, taktiki səhv deyil, fərdi səhvlər. Hansı ki, biz hesabda geri düşdükdən sonra yenə də hesabı bərabərləşdirdik və oyunun qutarmasına 30 dəqiqə qalmış biz hesabı bərabərləşdirmişdik və 3-cü qolu vurmalıydıq artıq. Və yenə də fərdi səhv və qapımızda 3-cü qolu görəndən sonra
doğrudan da bizim üçün artıq... Biri siz Füzul Məlim, danışırsınız, etməliydik, vurmalıydık. Bunlar yəni olması şeylərdir. Əsas reallığa gələk ki, bunları edə bilməmişsiniz. Dinləyicilər də suallar, ünvanlar, haqlı olaraq azarkeşlər də suallarını deyirlər. 050-25-52-105 bizim WhatsApp nömrəmizdir. Talih Kərimov yazıb ki, Tural niyə futbolçu olsun? Bax, belə konkret sual, Tural Axundovdan söhbət gedir. Siz biraz əvvəl onun adını çəkdiyiniz üçün sual ünvanlanmışdı və bir də ki, sualın davamında odur ki, İstəmək ayrı, bacarmaq ayrı. Bordinlə, Kamran Ağayevlə qabağa getmək, çempion olmaq qeyri-mümkündür. Bu, Neftçi Azarkeşinin fikridir. Kamran Ağayevin də adı Neftçi ilə hallanır, Keçlidən də ayrıldı. Bu məsələ ilə bağlı da fikirlər var. Mən ona görə istəyirəm elə bu məsələ ilə bağlı əvvəlcə Tural məsələsi və sonra istəmək ayrı, bacarmaq ayrı və Bordinlə, Kamran Ağayev məsələsinə toxunaq. Tural Axundova gəldikdə, belə deyək, diqqət eləsək, statistikaya Tural Axundovun neçə ötürməsindən sonra komandamız qol vurubdur. Tural Axundov belə deyim mən sizə, yaxşı futbolçudur. Bəlkə indi kimlərsə bəyənmir onun futbolunu. Bir məşqçi olaraq mən bunu deyirəm. Tural Axundovun çox gözəl hücum qabiliyyəti var. Müdafiədən, bir müdafiəçinin hücumda, hücuma dəstək olması doğrudan da çox hər kəsə malik olmayan bir bacarıqdır. Turalda bu var. Tural həm sol cinahda oynadıqda, həm sağ cinahda oynadıqca əslində Tural özü həm sağ ayaqdır, amma solda da oynadıqda Turalın ötürmələri, çox təhlükəli ötürmələri var və hücuma çox böyük dəstəyi var Turalın. Bunu unutmayaq. Turalın, gəlin baxaq, neçə dənə Turalın ötürməsindən biz qol vurmuşuq. Sadəcə, İlkin bəy, çox xahiş edirəm, mən fikrimi tamamlayayım, yaxşı, buyurun. Siz mənə suallarınızı ünvalayaq. Yəni, bizim dinləyicimiz sual verib və mən bu sualı ona... Buyurun. Sumqayıtla oyunumuzu yadınıza salaq. Sumqayıtla oyunumuz, səfərdəki Sumqayıtdakı oyunumuz. Hesabda 1-0 geri düşdükdən sonra ikinci qolun vurulmasının ötürməsini kim verdi? Tural. Və yaxud son ötürmədən də öncə bütün Turalın ötürmələri, hücuma qoşulmaları hər zaman hücuma dəstəkdir. Müdafiəçinin hücuma dəstək olması bu komandanın komanda üçün böyük bir üstünlükdür. Əgər bir həm hücumda, həm müdafiədə Turalın hücuma və yaxud cinah müdafiəçinin hücuma dəstəyi bu böyük bir üstünlükdür. Bəli, elə bir futbolçu yoxdur ki, səhvləri olmasın. Elə bir futbolçu yoxdur ki, Ramos kimi futbolçular, yəni dünya ulduzlarının səhvləri olur. Heç bir futbolçu sığortalanmayıb və səhvlər istər-istəməz olacaq. Əlbəttə ki, bunun çoxluğu bu artıq yaxşı hal deyil. Amma, məsələn, Turalın da ola bilər ki, çempionat ərzində bir dənə səhvi oldu və biz qol yedik. Amma nə qədər Tural hücumlarımıza bizə dəstək oldu, nə qədər Turalın ötürmələrindən biz qollar vurmuşuq. Ona görə mən o dinləyicimizə demək istəyərdim ki, Tural pis futbolçu deyil, Tural yaxşı futbolçudur. Ona görə də Tural Neftçidə, həm də Turalı Neftçi ilə bilir ki, daha bir il müqaviləsi var. Bəli, müqaviləsi artırıldı. Sualın ikinci bir səsi, istəmək ayrı, bacarmaq ayrı məsələsi. Bordin ilə Kamran Ağayev, yəni baş məhçi və Kamran Ağayevində Neftçiyə gələcək iddiası. Bu haqda mən heç deyə bilmərəm, Kamran Ağayevlə bağlı mənim heç bir məlumatım yoxdur və bu haqda heç nə demək istəmirəm, çünki bir məlumatım yoxdur, yalan da heç nə danışmaq istəmirəm. Bordinə gəldikdə isə, yenə də deyirəm, bir məşqçinin, yəni hər bir məşqçinin özümüzün dayaya qarşı çempionluq uğrunda mübarizə aparması bu yaxşı bir haldır, amma sonda məqlub olmağımız bu əlbəttə ki, üzücüdür və çox pistir. Hər kəs kimi, bütün Neftçi azarkeşləri kimi biz də çox üzgünük. O ki, qaldı Bordin məsələsinə, Roberto Bordinin komanda ilə müqaviləsi var və mən deyərdim ki, biz çox maksimum dərəcədə çalışdıq ki, başda Bordin olmaqla komandamız çempion olsun və komandamızı bu yerə, bu nəticələri eləməkdə mən deyərdim ki, Bordinin də böyük bir əməyi var. 050-25-52-105 bizim WhatsApp nömrəmizdir. 0305 nömrəli abonent yazıb ki, Rakunun yerinə əvəzici heyətdən oyunçu qatmaq olmazdı ki. Xeyr. Çünki bizə təcrübəli oyunçu lazım idi. Bizim əvəzedici heyətimizdə, məsələn, bir gənc futbolçumuz vardı, Elvin Sərkərov. Mən bəzən mətbuatda da oxuyuram ki, Elvin Sərkərovu saxlamaq lazım idi. Amma Elvin Sərkərovun da artıq
təklif alması, o gənc bir futbolçu üçün Neftçinin futbolçusudur və onu biz icarəyə digər komandaya göndərmək məcburiyyətində idi. Çünki biz onun gələcəyini də düşünməli. O gələcəkdə Neftçi üçün bir futbolçu ola bilər. Bu il üçün isə bizə daha təcrübəli. Baxmayaraq ki, yenə də deyirəm, Rako Sumqayıtla oyunda səhvləri var idi. Bu oyun praktikasının aşağı olmasından idi. Amma onun təcrübəsi var idi. Əsas heyətdə belə deyim, tək Raku çıxıb, bütün heyət olardı, tək Raku çıxıb oynasaydı, o qədər bizə zərbə dəyməzdi. Amma birdən-birə 5 futbolçunun oyun praktikası olmayan 5 futbolçunun əsas heyətdə yer alması istər-istəməz komandamıza təsir edir. Ona görə də Rakunun o səhvləri nəzərə çarpdı. Bir futbolçunu meydanda ört-basdır eləmək olardı. Bizim heyətimizin tam heyətimiz olsaydı. Ona görə də bu səhvlər üzrə gəldi. Rauf Qəbirli yazıb ki, Sumqayıtla oyunda oyunçuların motivasiyası da əla idi, heyət də yaxşı idi. Neftçinin indiki vəziyyətində Sumqayıta uduzmağı qeyri-mümkündür. Elə bir şey ola bilməz. Lap orada səhərə kimi də oynasıydılar, Neftçi uduza bilməzdi. Neftçinin uduzmasında, hətta uduzmağı dırnaq arasında yazıb, ən başlıca səbəb bəzi oyunçuların iddia səsləndirib, bu məlum iddialar vardı və heç bir bəhanə gətirməyin, yəni hətta sizə də söyləyib bunu üzülməyin. Xeyr, mən sizə yəni, heç zaman yalan danışmaram. Mümkün deyil hər hansı bir futbolçunun bilərəkdən oynamaması. Mümkün deyil elə bir şey olsun. Mən sadəcə buna deyəcəm, komandamızın oyuna tam hazır olmaması. Mən professional cəhətdən deyəcəm. Çünki bəzi futbolçularımızın istər-istəməz bir yəni üzərimdə olan bir xüsusiyyəti deyəcəm, oyuna futbolçu çıxdıqda o oyuna tam kökləməyibsə, oyun ərzində yəni dəyişmək mümkün deyil. Artıq düzələn bir şey deyil. Yəni oyuna öncədən hazırlaşmalıdır. Futbolçuların psixoloji olaraq oyunun rahat qələbə qazanacaqlarını düşündükləri və yaxud Sumqayıtın heyətində bəzi əsas heyət oyunçularının, yəni əsas heyət oyunçularının əsas heyətdə yer almamaları istər-istəməz birinci hissədə bizim oyunumuza çox təsir elədi. Və ikinci amildə, yenə də sizə dedim, istəmirəm onu bir də təkrarlayım, bizim özümüzün heyətində eyni zamanda 4 futbolçumuzun, 4-5 futbolçumuzun zədədən sonra meydana çıxması və 3 əsas mərkəz müdafiəçimizin olmaması bizim oyunumuza təsir edir. Ürfan Məmmədli, bizim əmkarımız salamlayırıq buradan. O da deyir ki, siz qışda futbolçu çatışmazlığından danışırsınız, amma ən yaxşıları Platelas və Mbotch elə qışda alınmışdı. Yəni, Raku məsələsinə qayıtmaq istəyir ki, əgər istəsəydilər, daha yaxşı futbolçu tapa bilərdilər. Xeyr, mümkün deyildi. Yəni, biz Mbotchu biz heyətimizə qatdıq. Sonra Platelas Vangelası heyətimizə qatdıq. Sansonini heyətimizə qatdıq. Ondan sonra bizdə gənc legioner oyunçu Kaneni heyətimizə qatdıq. Artıq biz də çox istəyərdik ki, biz Mbotchla yenə də Urfan qardaşımıza buradan səsləndirəm. Mbotchla biz müqavilə uzun müddətli idi. Uzun müddətli. Biz yaxşı futbolçu tapa bilmədikdən sonra, yəni Mbotchu biz uzun müddət izlədikdən sonra onunla müqavilə bağladıq. Amma bu arada Petrov tez-tez zədələnirdi və dərhal bizə bir müdafiəçi lazımdır artıq. Və bu vaxt kəsiyi ərzində oyuncu tapmaq çətin idi. Suallar çoxdur fizimlərin, ona görə biraz qısaldaq mümkünsə. Amma mən fikrimi tamamlamalıyam. Yəni, bütün sualları yarımçıq qoymaqdansa, bəzi sualları tam cavablayaq. Urfan bəy belə bir söz dedi ki, siz əvvəldən biz bilmirdik ki, əvvəldən bilə bilmirsən ki, çempionat ərzində biz düşünürdük ki, məsələn, Ruslan tez bərpa olar, Petrovun zədələnməsi və yaxud Anton Krivasyuk oynayar və biz Mbotchu artıq almışdıq. Heyətimizdə 4 dənə mərkəz müdafiəçisi var idi. Düşünürdük ki, 4 dənə ilə çempionatı oynadıq. Amma hazırlıq dönəmində Petrovun testi, demək olar ki, hazırlıq dönəmini Petrov keçməmişdi. Yəni, bütün hazırlıq dönəmi zamanı Petrov zədəli oldu. Zədəli bəzən zədədən çıxaraq tez biz oyunlara Petrovu salırdıq ki, Petrov oyun praktikasını bərpa eləsin. Çünki bizim birinci oyunumuz Qarabağlaydı.
Tarik Kərimov yazıb, Rakunun keyfiyyəti aşağı idisə, əvəzi cəhətdən müdafiəçi gətirərdiniz. Bilərdik ki, öz gətirməmiz yaxşı da, pisi də bizim olardı. Belə gedişlə gələn ildə çempion Braliç. Onun yerinə Mamadou Embocu gətirdik ki, həmin o Mamadou Embocudur ki, heyətimizdə 5 dənə lazımı oyunlarda, kritik oyunlarda qol vurdu. Biz Braliçi göndərib Embocu gətirdik. Elvin Sərkarova gəldikdə gənc oyunçumuzun oyun praktikasını, yəni onu biz otuzdurub, o da bir gənc futbolçudur, oynamaq lazımlıydı onun üçün və onun belə deyək, karyerasını davam elətdirməsi üçün icarəyə verib, yenə də Neftçi üçün belə deyək, yetişdirilir o futbolçu. Amma təcrübəli bir müdafiəçiyə artıq yenə də deyirəm, Petrovun zədələrinin artması və ondan sonra məcbur olub biz belə bir müdafiəçini və o tələblərlə də yaxşı futbolçu almaq çətin idi həmin dönəmdə. Rövşən Bayramov transferlərlə bağlı soruşub, nə vaxt olacaq deyir. Hansı bir fikriniz var? Yəni və hansı mövqelərə transferlər? İşlər gedir. Yəni bu haqda elə bir məlumatım yoxdur və klubda bu işlə məşğul olan adamlar əlbəttə ki, bu işlə məşğul oldular yaxın zamanda. Bəli, yaxşı transferlər olacaq. Yox, üzr müəmmində, məlumatım yoxdur deyirsiniz, amma siz komandanın məşqçisisiniz və transfer olacaqsa, hansı mövqədə... Hər hansı bir məlumat vermək düzgün olmazdır. Çünki... Yəni, elə desəniz, daha doğru olar. İş davam eləyir, işlər gedir transferlərlə bağlı və əgər 100%-dıq, yəni artıq belə bir şey yoxdursa, yəni futbolçu ilə 100%-dıq kontrakt deyək də, müqavilə yoxdursa, açıqlama. Mənim indi burada bir açıqlama verməyim düzgün olur. Yox, cümlə olaraq fikir cümlə yanlış olaraq oldu. Cümlə olaraq bu işlə məşğul olan insanlar, belə deyər, çox qızğın bir iş prosesi ilə iş gedir və bu haqda böyük işlər görülür. Və gələn növbəti suallar var. Bir dinləyicimiz yazmışdı ki, Sumqayıtda uduzan komanda Qəbələni 2 top fərqlə uda bilməz. Məntiqlə yəni alınmır bu dedikləriniz. Yəni Sumqayıta uduzursunuz və sonra Qəbələni 2 top fərqlə udursunuz. Axı bu futboldur. Yenə də yəni biz istəmirəm o mövzuya bir də qayıdaq. Hı-hı. Fərdi səhvlər olur. Yenə də deyirəm, komanda qol buraxır və sonradan qol vurur və ondan sonra artıq Qəbələ kimi komandaya qarşı və səfərdə oynaması artıq Qəbələ burada motivasiya başqa olur, futbolçuların hazırlığı başqa olur və səfərdə biz çətin oyunla biz Qəbələni qalib gəldik. Qəbələnin də nəzərə alaq ki, heyətində bəzi futbolçularının qorunması, yəni çünki onları qarşıda kubok oyunu vardı, bəzi futbolçuları qoruyurdular o oyuna, istər-istəməz bunlar hamısı böyük bir amillərdir. Yəni istəmirəm bir də o sözə qayıdım. Aydınım. 050-25-52-105. Bir daha təkrar edirəm. 050-25-52-105. Bizim WhatsApp nömrəmizdir. 35-18 nömrəli abonent yazıb ki, 5-3-2 taktikasının işə yaramadığını gördü hamı. Füzuli bəy deyir ki, hücuma çıxanda 3 hücumçu ilə oluruq. Bir dəfə, iki dəfə bunun işləmədiyini gördükdə niyə başqa bir müdafiə sistemi seçilmədi axı? Və niyə bir qol vuran kimi müdafiə olunuruq? Nefşi Azarkeş olan bir dinləyicimiz yazıb. Müdafiə olunmuruq. İstər-istəməz mən bilirəm, siz hansı oyunlara vurğu vurursunuz. Mən bunu əlbəttə ki, bir məşqçi kimi daha strukturlu sizə başa salaram. İstər-istəməz oyun zamanı, məsələn, artıq hesab 1-0 olduğu zaman və hər zaman, hər an qol buraxmaq təhlükəsi gəldikdə istər-istəməz məcbur olursan ki, müdafiəni möhkəmləndirəsən. Amma bu o demək deyil ki, məşqçi olaraq fikrin müdafiəni möhkəmləndirməkdir. Amma bir futbolçu fərdi səhv elədikdə artıq bu, yəni heç bir futbolçu sığortalı deyil. Yəni hər hansı səhvlər olur. Səhvlər futbol oynadıqda səhvlər var, olacaqdır da. Və əlbəttə ki, səhvlər də oldu. Yenə də deyirəm, həm mən tək futbolçuların üstünə atmaram. Çünki biz məşqçilərin, əgər biz səhv eləmişiksə, bir yerdə eləmişik. Çünki bilirik ki, biz böyük bir ailəyik. Neftçi tək komandadan, futbolçulardan, rəhbərlikdən ibarət deyil. Neftçi bilirik ki, Azərbaycanın xalq komandasıdır. Neftçinin azarkeşləri bütün dünyadadır. Və Azərbaycanda da mən deyərdim ki, neftçinin azarkeşləri kimi heç bir azarkeş ola bilməz. Çünki mən bunu burada gördüm və
Azarkeşləri hər zaman Neftçinin yanında oldular. Sona qədər Neftçinin yanında oldular. Utduğumuz oyunlarda da, uduzduğumuz oyunlarda hər zaman bizi dəstəklədilər. Belə də olmalıdır, çünki biz doğrudan da böyük bir ailəyik. Rəhbərlikdən söhbət düşmüşkən, Ceyhun Sultanov, həmkarımız Sənan Abdullayevin təqdim etdiyi futbol saatinin qonağı olmuşdu və orada belə bir açıqlama var idi ki, Neftçi niyə çempion olmalı idi ki? Konkret olaraq belə idi açıqlama. Yəni, eyni sualı mən sizə vermək istəyirəm ki, Ceyhun Sultanov niyə belə bir açıqlama versin? Yəni, Neftçi niyə çempion olmalı idi? Neftçi çempion olmalı idi ya yox? Belə deyək də, mən bayaq bunu qeyd elədim. Yenə də deyirəm, hər bütün rəhbərlərimiz, bütün Neftçinin işçiləri, belə deyək, komandanın çempionluğu üçün əlindən gələn elədilər. Komanda çempionluq üçün vuruşurdu. Bəli, bəli, belə deyək də, bəzi futbolçuları istər-istəməz bəzi futbolçular, yəni yeni transfer etdikdə nə dərəcədə oyun nümayiş etdirəcək, onu bilmək olmur. Onunla bağlı idi. Və Ceyhun Sultanov da başda Kamran müəllim olmaqla və ən belə deyək, Neftçinin işçisinə qədər hər kəs çempionluq üçün vuruşurdu. Və biz sonda, yəni yenə deyirəm bunu, biz sonda məğlub olduq. Sona qədər mübarizə apardıq və komandamız yenə də işinə davam eləyir və yeni mövsümdə indi qarşıda bizə Avroliqa gözləyir və komandamız bu oyuna gözəl, yaxşı hazırlaşmağa çalışır və yaxşı hazırlaşıb komandamızın azərkeşlərinin etimadını doğrultmağa çalışır və qarşıda bizi yeni mövsüm gözləyir və bu mövsümdə yenə Neftçi daha iddialı, çempionluq üçün daha iddialı olacaq. Mənə qol vuran müdafiəçi yox, müdafiə olunmağı bacaran müdafiəçi lazımdır, yazıb dinləyici. Çempionluq yolunda əsas məğlubiyyətlər ona və səlahiyyətə görə oldu. Turalı və səlahiyyəti nəzərdə tutur dinləyicimiz. Xeyr, belə deyək, məğlub olmuşuqsa hamımızın günahı var. Tək kimisə günahkar eləmək olmaz. Səlahət yadımıza salaq, səlahət komandamızı necə kritik oyunlarda komandamızı necə qurtarışlarla qələbə gətirmişdi. Bunları unutmayaq, elə zirə oyunu buna bir nümunədir. Yadımıza salaq, zirə oyununda ki, səlahət 3-4-100% yox. 200%-lik qol epizodlarında komandamızı qoldan qutarmışdı. Buna görə yenə də deyirəm, səhvlər futbolda var və olacaqdır. Mən Neftçi Azarkeşləri hər zaman bizə dəstək olub, futbolçulara dəstək olub, kluba dəstək olub və dəstək olmaqla komandamızı ancaq dəstək olmaqla, bir yerdə olmaqla uğura apara bilər. Neftçi nə vaxt əvvəlki əzəmətini qaytaracaq? Zaur Əliyev soruşub bunu. Neftçi artıq biz görürük ki, keçən ildən etibarən Neftçi komandası artıq mübarizəyə qoşulubdur, belə deyərdim. Çünki həm keçən il artıq yeni rəhbərlik gəldikdən sonra komanda daha iddialıdır. Bu il keçən ilkindən də iddialı oldu komanda. Unutmayaq, biz çox güclü bir komandaya qarşı mübarizə aparırıq. Qarabağ komandasına bu düz deyə, belə deyək, Neftçinin bu son dönəmdə zəif çıxışları istər-istəməz, belə deyək, komandanı gücdən salmışdır. Biz indi yavaş-yavaş güclənirik. Komanda güclənir və daha güclü olacaq. Yeni ildə daha güclü Neftçi görəcək. Mən azərkeşlərimizə buradan səslənirəm ki, mən bayaq qeyd elədim, yenə də qeyd eləyirəm. Mən hər zaman bu Neftçi bir ildir Neftçi komandasında işləyirəm və bu bir il ərzində azarkeşlərin dayanmadan komandamızın səfər, nə bilim, ev oyunları bilmədən bütün oyunlarda komandamızın yanında oldular. Və biz nə qədər ki bir olacaq, biz o zaman daha güclü olacaq. Və gələn mesajlar var. Elgiz Əlizadə yazıb ki, bilmək istəyirəm, Dabo niyə mərkəzdə oynamadı, hansı ki daha faydalı olardı növbəti mövsümə? Bizə nə söz verirsiniz, nə gözləyək sizdən? Dabo cinahda daha təhlükəlidir. Çünki istər-istəməz mərkəzdə artıq iki müdafiəçiyə qarşı mübarizə aparmalıdır və bilirik ki, Dabo çox sürətli bir oyuncudur. Cinahda oynamağına baxmayaraq, Dabo bilirik ki, bu mövsüm
komandamızın bombardiri oldu. Ona görə daha effektli cinahda olduğuna görə bəzə elə oyunlar olurdu ki, da bu mərkəzdə də oynayırdı. Yəni istər-istəməz artıq bu oyunlardan asılı olur. O ki qaldı yeni mövsümə komandamız inanın ki bu mövsüm də komandamız iddialı idi. Siz özünüz gördünüz ki bizim komandamız iddialı komandaydı və Qarabağa qarşı, güclü Qarabağa qarşı belə deyək, layiqincə mübarizə apardı. Gələn ildə yenə də komandamız çempionluq uğrunda əzimkarlıqla mübarizə aparacaqdır. Sansone-də nə çatmır? Toğrul Həmzəli soruşub. Sansone-də belə deyək, biraz da zaman lazımdır. Unutmayın ki, bir futbolçunun bir kluba adaptasiya olunması üçün ən aşağısı 6 ay lazım olur ilkin. Və yaxud yeni məşqçi gəldikdə ən aşağısı öz belə deyək, fəlsəfəsini yeritmək üçün zaman lazım olur. Bəli, bizim azarkeşlərimiz hər zaman bizdə çempionluq gözləyir. Mən bunu gözəl anlayıram. Onun üçün də azarkeşlərimizə də səslənirəm. Zaman hər şeyi yerinə qoyacaq. Biz biri və bir yerdə də olmalıyıq hər zaman. Və daha bir sual. Səlahiyyətin çempionatın əvvəlində oyunu əla idi. Dünənə qədər çox sağ ol, amma bugünkü günə görə cavab ver. Budur məsələ. Qarabağa Sumqayıta buraxdığı qollar biabırçılıq idi. Mən də Neftçi azarkeşiyəm, amma nə Bordini, nə Səlahiyyəti, nə Turalı, nə də onları müdafiə edənləri dəstəkləməyəcəm gələn il. Ya çempion olmalısınız, ya da ki ümumiyyətlə istifa verməlisiniz. Belə bir fikir sənsənib. İnşallah əlimizdən gələn eləyəcək ki, komandamız çempionluq uğrunda yenə çempion olmaq üçün əlindən gələn eləyəcəkdir. Bu futboldur, hər şey olur. Yəni, səhvlər var. Mən istəməzdim ki, bir səhvə görə, hər hansı bir səhvə görə neçə mövsüm, yəni neçə oyun komandasına dəstək olmuş futbolçuya yəni, qiymət verilməsin. Ona görə həm Səlahiyyətdir, həm Turaldır və onlardan başqa digər bütün futbolçular komandamızın qələbəsi üçün əlindən gələn eləyirdilər. Səhvlər var, yenə də olacaqdır. Yəni, çalışırıq ki, bu səhvlər az olsun və aradan qaldırılsın. Bugünkü faciənin əsası, yəni söhbət təbii ki, çempion olmamaq, yəni bu faciə olaraq azarkeş bunu dəyərləndirib və təbii ki, yazıb əsası Macaristandakı fiaskodan qoyulmuşdu Ujpeşt məğlubiyyətlə. Nə vaxta kimi Neftçi rəhbərliyi ikinciliyi düşünəcəksə, uğurdan danışmaq yersizdir. Qara Əfqanlı yazıb, yəni bu il ikinci oldunuz deyə belə bir fikir söyləyib. Neftçi rəhbərliyi ikinciliyi düşünmür. Neftçi rəhbərliyi və Neftçinin hər bir işçisinin fikri ancaq çempionluqdur. Xahiş edirik ki, bizə, yəni azarkeşində, Neftçi azarkeşidir, Cənubu Amerikalı, Braziliya və ya Baltikyanı ölkələrdən futbolçular gətirilsin. İtaliya, İspaniya və belə oyunçular bizdə uğurlu olmur, uğur qazanmır, yəni bizim çempionata ayaq uydura bilmir. Latin Amerikasından gələn futbolçular yəni uğur qazanmır bizdə. Yox, onlar oynayır, yaxşı oynayır. Braziliya və Baltikyanı ölkələri yaxşı oynayır. Amma İspaniya, İtaliya, o ölkələrdən gələn futbolçular sanki Azərbaycan Premier Ligasına adaptasiya olmur. Yəni uyğunlaşa bilmirlər, özlərini göstərə bilmir. Elə deyək də, yəni bu işlə məşğul olan, klubumuzda məşğul olan adamlar oradan da yaxşı transferlər etməyə çalışırlar, ya işlər gedir, yaxşı nəticələr yaxşıdır, yaxın günlərdə hər kəs bunu biləcək. Araz Cəfərzadə soruşub ki, sir deyilsə deyin, Neftçinin büdcəsi nə qədərdir? Füzuli müəllim, Neftçi rəhbəri o rəhbərliyində təmsil olmadı, çünki o büdcə barədə məlumatı onda olmaz. İlyas Qurbanov, yeni mövsümdə çempion olarsınız inşallah, uğurlar arzulayıb sizə. Sağ olsun. Və Talih Kərimov yenidən yazıb ki, 7 xal fərqi vermək olmazdı. Forza Neftçinin və digər azarkeşlərinin əziyyətini komanda yerə vurdu. Və Rövşən Bayramov deyir ki, yenə gedən oyunçular olacaq komandadan. Yəni, belə deyək ki, 3 futbolçunun adı açıqlandı. Rəsmi olaraq artıq 3 futbolçunun adı hallanıb və yəni, bu haqda sadəcə indi məlumat vermək istəmirəm mən. Yəni, çünki ola da bilər, olmaya da bilər. Çünki bəzi futbolçulara təkliflər gələ bilər. Ona görə bizim demək olar ki, digər bütün futbolçularımızın komanda ilə müqaviləsi var. Müqavilələri var.
Ona görə gələcəkdə hər şey daha yaxşı görünəcək. Füzuli müəllim, yeni mövsümdə əsas hansı cinahlar güclənilməlidir sizcə? Bizim zəif olan nöqtələrimizin hamısı güclənəcək. Bütün artıq belə deyək, analiz olunubdur, hansı nöqtələrimizə lazım olan futbolçular, bunlar hamısı seçilibdir və bu bunun üçün işlər gedir və komandamızın zəif olan nöqtələri gücləndirilir, narahat olmayın. Füzuli müəllim, bu mövsüm azarkeşlərlə çox narahat edən məqamlardan biri Neftçi kimi bir komandanın biraz qorxaq futbol sərgiləməsi oldu. Yəni, söhbətimi bitirim icazənizlə. Çünki hamı Neftçidən hücum futbolu qarşısına keçən, yəni Neftçi əzəməti var. Ona görə rəqibləri Neftçidən çəkinmək əvəzinə sanki Neftçi daha ehtiyatlı oynayırdı. Və azarkeşləri də qıcıqlandıran məqam məhz bu idi ki, niyə baş məşqçi Bordin bizim o qorxaq futbol sərgilər dediyimiz məsələn azarkeşlər tərəfindən səslənən fikirdir ki, niyə müdafiə futbol oynayır, niyə qorxaq futbol sərgilərini? Yəni rəqib onsuz da bilir hansı komandayla oynayacağı, Neftçi ilə oynayır. Neftçi ona o gücünü göstərməli idi. Və Neftçidə çox vaxt komanda oyunu bəzən görünmürdü. Futbolçular fərdi keyfiyyətləri ilə ön planda olurdular. Məşqçi işini bəzən görə bilmirdi. Səbəb nə idi? Yəni, yenə də deyirəm, oyunlar, komandamız bütün oyunlarda ilkin. Komandamız bütün oyunlarda. Hər zaman hücumda olmaq, yəni bu düzgün bir taktika, düzgün bir plan deyil. Hücum edirsən, müdafiəni unutmamaq şərti ilə. Yenə də deyirəm, bəzi sistemdə bəzi dəyişikliklər olurdu. Hücum zamanı sistemdə hücumdə olan futbolçuların sayı daha da artıq idi. Yəni, sadəcə bəzi futbolçular var idi ki, bu qoyulan planı maksimum yerinə yetirirdi. Bəzi futbolçular olurdu ki, tam yerinə yetirə bilmirdi. Amma əlimizdə olan futbolçular da bu idi. Artıq başqa bir şey də etmək olmurdu. Ona görə biz də bunları hamısını analiz edib və yeni mövsümdə daha güclü Neftçi görəcəyik. Və dinləyicilərimizdən biri soruşur ki, Avroliqada məqsəd nədir? Çünki ötən mövsümün o... Avroliqada məqsədimiz çox yaxşı çıxış eləmək, maksimum dərəcədə üstlərə getmək. Yenidən azarkeşlər ötən mövsüm UiPeşt faciəsini yaşamayacaq ki. Düzdür, futbol deyirik, bəzən hər şey olur, amma... Bəli, biz də səhvlərin, etdiyimiz səhvlərin özü də bizlər üçün, məşqçilər üçün, futbolçular üçün bunlar bir təcrübədir. İstər-istəməz artıq, belə deyək, komandamız çalışacaq, yox, elə səhvləri etməmək olmaz. Çünki o səhvlər olunmayacaqdır, bu Neftçidir və burada ancaq və ancaq komandamızın qarşısında məqsəd, qələbə, çempionluq. Futbolçuların Sumqayıtla oyuna köklənməməsi məsələsindən yenidən qayıtmaq istəyirəm ki, burada problem məşqçidə idi, yoxsa futbolçu? Yəni, biz bütün oyunlara artıq biz 9 ya 8 oyun qaldıqda artıq biz futbolçulara bunu bir məşqçilər olaraq, məşqçilər heyəti futbolçulara 8-9 oyuna final oyunu kimi, yəni futbolçuları bu oyunlara kökləməyə çalışırdıq. Yəni, elə oyunlar olurdu ki, yadımıza salaq, məsələn, sabahla oyunda və yaxud Sumqayıtla oyunda. Birinci hissədə komandamız görsən oyuna tam futbolçular oyuna köklənə bilməyib, oyuna düşəm. İkinci hissədə artıq tam başqa bir Nefti görürdü və komandamız qələbə qazanır. Eynisini mən sabahla oyunda deyə bilərəm. Və yaxud Keşlə ilə oyunda son dəqiqələrdə Plateylasın aldığı penaltidən Emi Mahmudovun vurduğu qolla biz qalib gəldik. Yəni, bütün oyunlarda tam oyunun başlanğıcından axıra kimi, belə deyək, yaxşı futbol oynamaq olmur. Bəzən olurdu, yenə də deyirəm, komandanın futbolçuları, bəzi futbolçuların tam köklənə bilməməsi və yaxud 1-2 futbolçu istər-istəməz təsirlər olur. Yadımıza salaq, bizim çox yaxşı, gözəl oyunlarımız oldu Qəbələ ilə Bakıdakı oyun. Yəni, birinci devrədəki Qəbələ ilə Bakıdakı oradan da komandamız çox yaxşı oyun. Sonlara yaxın artıq, belə deyərdim, komandamız hesabı qorumağa görə biraz istər-istəməz müdafiədə daha ehtiyatlı, daha müdafiədən oynamağı və yaxud Səbailə oyunumuzu yadımıza salaq. Komandamız evdəki oyunda çox surətli
oyun göstərdi. Gözəl oyunlarımız çox oldu. Qarabağla oyunu yadımıza salıq. 3-1. Yenə də biz 5-li müdafiə sistemi ilə oynayırdıq. Necə siz deyirsiniz. Biz ona 5-li müdafiə deyil, 3-4-3 sistemi deyirik. Çünki müdafiə zamanı, bəli, birinci zonada müdafiədən əks hücumlarda oyunumuzu qurmuşduq və əks hücumlarda rəqibi tutub 3 dənə qol vurmuşduq və yenə də qol vurmaq imkanımız var idi. İstər-istəməz, yenə deyirəm, bütün planlar, komandanın oyuna hazırlıq planları yenə də rəqibləri nəzərə aldıqda, futbolçuların oyun, yəni məşq ərzində, həftə ərzində onların durumlarından çox şey asılıdır. Neftçinin indiki heyəti elə ikinci yerə layiqdir. Daha güclü altı legionerlə yerli futbolçuların sintezi lazımdır. Ürfan Məmmədli yazıb və təşəkkür edənlər var, minnətdar. Bir də Səbail ilə danışığa klubdan xəbərsiz getməsi Mirabdullah Abbasovdan söhbət gedir. Onun hər hansı bir cəza gözləyir, çünki Mirabdullah müqaviləsi də var. Bəli, Mirabdullahın klubla müqaviləsi var. Yəni bu haqda mən heç nə deyə bilmərəm. Ya cəza gözləyir və yaxud da o klub rəhbərləri var, o işlərə cavabdeh insanlar var. Neftçinin özünün perspektiv vəd edən gənc futbolçularına diqqəti artırmaq lazımdır. Belə gənc futbolçular var. Kari-Kari qayıdacaq. Elə Kari-Kari ilə söhbət edirəm. Vaxtımız 5 dəqiqə vaxtımız var, son 4 dəqiqəmiz hətta. Sualları tez keçək mümkünsə cavablandıraq. Kari-Kari niyə oynamadı və yaxud da çünki getdi çox yaxşı oynayırdı hal-hazırda. Bu haqda Ceyhun Sultanov televiziya vasitəsilə də gözəl bir açıqlama vermişdi ki, bəzən olur ki, futbolçu, baxın, mən sizə bir dənə misal göstərim. Bəzən olur ki, bir futbolçu, çox güclü bir futbolçu, öz heyətində bir komandada çox yaxşı oynayır və transfer olduqda bir yerə orada yaxşı oyun sərgiləyə bilmir. Bunun üçün zaman lazım. Mən sizə, İlkin bəy, mən sizə, siz nə qədər nümunə göstərə bilərəm? Çox nümunələr var. Onlardan biri, gəlin, Unai Emery'nin Spartak mövsümünü yadına salaq. Unai Emery Spartakda, belə deyək, uğurlu nəticə deyildi. Yəni, onun adına layiq, məsələn, Sevilla kimi, Sevilla'da qazandıqları nəticədən sonra Spartak heyətində belə bir nəticə qazanması, yəni, uğurlu deyildi. Amma bu o demək deyil ki, Emery yaxşı məşqçi deyil. Və yaxud digər bir futbolçu var ki, üzr istəyirəm. Xəbər fasiləsi, o xəbərə ayrılacaq. Ona görə sualları tez cavablandırmaq istəyirəm. Elə bir futbolçular var, mən yenə də nümunələr göstərə bilərəm ki, Ronaldo'nun elə özünün Juventus'a gəldikdə neçə tur, amma bu Ronaldo'dur. Yəni, o digərləri ilə müqayisə olunmazdır. Yəni, istər-istəməz, statistika belə deyir, bir futbolçunun ortalama digər bir kluba keçdikdən sonra ən aşağı 6 ay zaman lazımdır ki, bir futbolçu digər komandaya uyğunlaşır. Və Kari-Karinin öz futbolunu, Kari-Kari də oradan güclü futbolçudur. Qarabağla oyunu yadımıza salaq, səfərdəki bir-birdə. Qəbələ ilə oyunu demək olar ki, irəlidə tək bir hücumçu idi, bütün oyunu aparırdı. Komandaya uyğunlaşma prosesi gedir. Aydındır. Salam olsun. Bunu 1537 nömrəli abonent yazıb. Neftçi komandasının hər bir futbolçunun qeyriyyətini çəkən məşqçiyə. Çünki heç bir futbolçunun zəhmətini yerə vurmur. Onlara müdafiə edir. Futbol çox zəhmət tələb edən bir oyundur. Mümkünsə azarkeşlər bunu nəzərə alsınlar yazıb. Və Toğrul Əmzəli deyir ki, bir də bəzi rəqiblərin sizə qarşı oynadığı oyunu, Qarabağa qarşı oynamaması sizi narahat etmirdi mi? Son bir dəqiqəmiz. Bəzi komandaların Qarabağa qarşı sərgilədiyi oyunu Neftçiyə qarşı sərgiləməməsi. Yəni Qarabağa qarşı zəif oynayırlar, sizə qarşı deyil. Komandalar Neftçiyə qarşı, yəni bunu hər kəs bilməlidir. Hər zaman Neftçiyə qarşı bütün rəqiblər sanki son oyununa çıxır. Mən deməzdim ki, mən Qarabağa qarşı komandalar amma Neftçiyə qarşı nədənsə bütün komandalar doğrudan da sanki son oyununa çıxmış kimi çıxırdılar, amma mən belə bir fikir söyləməzdim ki, Qarabağa qarşı sanki oynamırdılar və yaxud nəsə deyə bilmərəm. Neftçiyə qarşı xüsusi hazırlaşırdılar. Neftçiyə qarşı xüsusi hazırlaşırdı. Bu da ondan irəli gəlir ki, Neftçi adı çox böyük bir addır. Hər kəs Neftçidə oynamaq istəyir, hər kəs Neftçidə işləmək istəyir, hər kəs Neftçiyə qarşı oynamaq istəyir. Özünü Neftçiyə göstərmək bu, Neftçinin adının əzəmətindən gedir. Neftçiyə qarşı, ona görə Neftçidə oynayacaq futbolçunun keyfiyyəti çox önəmlidir. Keyfiyyətli futbolçuların.
Yəni böyük klublarda böyük futbolçular, böyük Neftçi böyük klubdur. Böyük klubda böyük futbolçular, keyfiyyətli futbolçular oynamalıdır və gələn ildə bir də burdan İlkin bəy səslənirəm. Artıq zaman mən də görürəm ki, çox az qalıb və istəyirəm burdan gələn il üçün komandamız daha güclü olacaqdır. Bir də əvvəldə dediyim son 30 saniyəmiz. Son 30 saniyəmiz Neftçi azarkeşlərinə burdan səslənirəm. Heç zaman komandamızdan kənar qalmadınız. Hər zaman yanımızda oldunuz və burdan sizə təşəkkür edirəm. İl boyu sizin dəstəyinizi gördük. Bütün azarkeşləri burdan salamlayıram və yeni ildə daha komandamıza dəstək olmalarını və biz dedik axı biz bir ailəyik. Bu bizim sözümüzün başında durur. Biz bir ailəyik və bir ailə üçün biz bir olmalıyıq, bir yerdə olmalıyıq. Son olaraq bizim hakimlərdən biri Rıza Məmmədov Fəttah Zarafatyanı yazıb ki, mən Füzuli müəllimə bir sual vermək istərdim. Allegri Juventusdan getdi. Bax onun yerinə kimi görmək istəyərdi. Təşəkkür edirəm. Minnətdaram gəldiyiniz üçün, fikirlərinizi açıq-aydın şəkildə söylədiyiniz üçün. Mən də imkan daxilində çalışdım ki, dinləyicilərin bütün suallarını ünvanlayım sizə və minnətdaram. Sağ olun. Belə, görüşərik. Sağ olun, salamat qalın.